Bir müddətdən sonra gördüm ki, orada belə bir turp var. Baxdım, belə özüm də öyle bir təhər oldum ki, belə indiyə qədər mən görməmişdim. Bir iki nəvər çağırdım, müəllim yoldaşlarım var, gəldilər, baxdılar, dedilər ki, Rəşad müəllim, bunu gəlsələn biz birini çıxardaq, ikisi bu qalsın. Ki, gələcək üçün toxumluqçu bunu istifadə eləmək üçün.